Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu azotdur. Azot mövzusu ilə bağlı nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Bu video ərzində biz azot yarımqrup elementi haqqında daha az danışacağıq. Bunu əvvəlcədən deyim. Çünki onun haqqında bizdə azot yarımqrup elementlərinin icmalı deyə bir video çək var. Həm video çəkdə biz görüntülü olaraq azot yarımqrupunda yerləşən elementlərin hər birinin xüsusiyyətlərini öyrənirik və çox uzun bir videodur və çox da maraqlıdır. Onu buna əlavə olaraq izəməyinizi məsəhət görürəm. Və qısa şəkildə azot haqqında ümumi məlumat verərik, təbiətdə yayılmasına toxunuruq, alınmasına, molekulyar azotun nə olduğuna, kimyəvi xassələrinə, tətbiqinə toxunub videomuzu burada da ekrana çıxaracağıq. Və gəlin ilk slaydımızla başlayaq. Azot yarımqrupu elementləri dediyimiz zaman 5-ci qrupun əsas yarımqrup elementləri nəzərdə tuturuq və burada azot, fosfor, arsen, stibium və bismut elementləri, həmçinin yeni kəşf olunan moskovonium elementlərini bir-birindən fərqləndirəcəyik. Elementlər haqqında ümumi olan odur ki, hər bir elementin valens təbəqəsində 5 elektron yerləşir və ona görə bunlar 5-ci qrupun əsas yarımqrup elementi sayılırlar və bundan başqa da e, oxşar xassələri var. Lakin biz qeyd etmişdik ki, dövr sistem cədvəlinin orta hissəsinə doğru gəldikcə qrup elementlərinin oxşar xassələri artıq aradan dağımağa başlayır. Bunun haqqında biz Kələ metallar videosunda və halogenlər videosunda da dönə-dönə bu məsələləri vurğulamışdıq. Dedi ki, dövri sistem cədvəlinin sağ və sol tərəflərində qrup üzrə xassəsinin oxşar olmasını konkret olaraq demək olur. Amma ortaya doğru gəldikcə artıq qrup üzrə xassədə oxşarlıq pozulur. Niyə? Çünki qrupun bəzi üzvləri diaqonalın üstündə qalır. Bəzi üzvləri diaqonalın altında qalır və diaqonalın üstündə qalan elementlər artıq qeyri-metal xüsusəti göstərdikləri halda, diaqonalın altında qalan elementlər artıq göstərirlər metal xüsusəti. Və bu haqqda da biz digər videolarda da ətraflı məlumat vermişdik. Və indi burada bir nəzərdən keçirsək, azot, fosfor, arsen istisnacsız şəkildə qeyri-metallara aid edilir. Artıq stibiyumdan bismutda və xüsusilə də bismutda biz metallı xüsusəti müşahidə edirik. Yəni bunları ümumi şəkildə qeyd etməkdə fayda var. Biri gəldiyimiz zaman isə stibiyumu da biz metal kimi götürürük. Burada təsnifatda özünüz görürsüz, ona da metal yazmışıq. Amma yenə deyirik, o diaqonal üzərində yerləşən elementlər də bir qədər ə konkretlik pozulur. Çünki hansı element metal, hansının qeyri-metal götürəcək və hansı xassəsinə görə artıq bu tartışılır, necə deyirlər. İlk öncə gəldik azot yarımqrup elementləri haqqında bilməli olduğumuz məqamlara. Azot yarımqrup elementlərimizə dediyimiz kimi azot, fosfor, arsen, stib, bismut elementləri və yeni kəşf olunan elementimiz, təbii ki, bizim kitablarda yoxdur, amma o da var. Hal-hazırda azot yarımqrup elementlərindən biridir. Azot bir çox baxımdan qrupun digər üzvlərindən fərqlənir və bu fərqləri siz azot haqqında öyrənərkən daha aydın müşahidə edəcəksiniz. Hidrogenli uçucu birləşmələri əsas xassəsidir. Niyə hidrogenli uçucu birləşmələri əsas xassəsidir? Bu haqqında bizim Turşu və Asıslar haqqında nəzəriyyələrimiz adlı bir video var. O videonu əgər izləsəniz, orada görə bilərsiniz ki, turşuluq və əsaslıq sizin kimyətsiyada öyrəndiyinizdən daha artıq bir mənfumdur və oradan aydın olacaq ki, niyə bu birləşmələ, bu elementlərin hidrogenli birləşmələri turşu xassəsi yox, məs əsaslı xassəsi göstərməlidir. Turşuların güvətliyinə gəldikcə isə burada gördüyünüz kimi qrup üzrə, yəni ki, azot stibium istiqamətində qrup üzrə yuxarıdan aşağı doğru gəldikcə turşuların güvətliliyi azalır. Yəni azotun turşusu olan nitrat turşusu, stibiumun turşusu olan deməli stibat turşusundan daha güvətlidir. Yəni təbii ki, burada Əm oksigenli turşuların tipi fərqlənir. Məsələn, nitratla yanaşı nitrit də var, özünüz bilirsiniz. Fosfatla yanaşı fosfit də var, amma ümumi qanunuyğunluq bu şəkildədir. Yəni qrup bizə yuxarıdan aşağı doğru getdikcə onların turşuluq xassəsində biz azalma müşahidə etməliyik. Azot haqqında ümumi məlumat dediyimiz zaman ilk öncə fərqləndirməliyik ki biz nəyi nəzərdə tuturuq? Yəni kimyəvi element olaraq mazotu yoxsa bəsit maddə olaraq mazotu? Məsəl üçün bu slaytta biz əsasən, yəni demirəm tam olaraq, əsasən kimyəvi element halında olan azotu nəzərdə tutmuşuq. İlk öncə qeyd eləyək ki, azotun 1772-ci ildə Daniel Rutherford kəşf edir və bu sizin bildiyiniz Ernest Rutherford deyil. Yəni o Rutherford ayrı bir adamdır, bu ayrı bir adamdır. Və burada maraqlı olan odur ki, onlar karbon qazı üzərində tədqiqatlar apararkən Ə, karbon qazını kəşf edən böyük alimlə birlikdə tədqiqatlar apararkən görürlər ki, qabın içərisində karbon qazı tamamilə ayrıldıqdan sonra yenə nəsa qalır və həmin o nəsələri araşdırarkən azotu kəşf edirlər. Azotun hal-hazırda təbiətdə iki stabil izotopu məlumdur. Azot 14 və azot 15. Təbii ki, bunlardan daha geniş yayılan azot 14 də onu görə biz azotu 14 kütləsi ilə bilirik əsasən. Oksidləşmə dərəcəsi olaraq müsbət 5-i göstərir, amma valenti olaraq 5-i göstərmir. Bunun səbəbini də biz oksidləşmə dərəcəsi videosunda ətrafı nəzərdən keçirmişdik, lazım olsa o videonu qayıdı biz deyə bilərsiz. İçi stabilizator topunu dedik. Az önce burada təkrarlamışıq. Azot 14, azot 15 və adının mənası isə ilk kəşf olunduğunda ona biz həyatsız ad vermişdik. Çünki heç bir həyat əlaməti yox idi onun xassələrində. Lakin sonradan gördük ki, gübrələrin tərkibinə daxildir. Yəni ki, məsəl üçün kalium nitrat, natrium nitrat ya da kalsium nitratın tərkibində var idi və onu gördük biz onu gübrə doğuran adlandırmağa başladıq və sonra da bu iki atom paralel olarak işlendiğinde de bazı dillerde mesela biz ona azot deyirik ama bazı dillerde ise nitrojenium deyirik. Yani bunun da kökü oradan gəlir. Ondan sonra qeyd edəyək ki azotun element olaraq 7 elektronu var. Bu elektronlardan ikisi İç sər təbəqədə qalan 5i çöl təbəqədə yerləşir və onun yerdə 5-ci qrup elementidir. Bu 5 elektronun hamısını sərf etdiyi zaman da bayaq dediyimiz kimi müsbət 5 oksidləşmə dərəcəsi göstərə bilər. Və bundan sonra qeyd edərik ki, həmin 5 elektronun təbəqələrzə paylanması 2s2p3 şəklindədir. 2-ci səviyyədə d yarım səviyyə olmadığı üçün və bu açıqda biz atomun quruluşu və kvant ədədləri videosunda məlumat vermişdik. O videonu qayıdı biz deyə bilərsiz bunun səbəbini bilmək üçün. Azotun 5 valentli ola bilməməsinin səbə səbəbi də burada gizlənir. Yəni bunu başa düşmək üçün ilk öncə kvanta detalları haqqında videoya baxıb, ondan sonra kimyəvi rabitə və valensli videoсына baxmağınız məsləhət görülür. Və bu iki videodan sonra ümid edirəm ki, hər şey aydın olacaq. Və nisbətom kütləsindəki dediyimiz kimi 14'dür və 14-dən də 7 çıxanda nüvəsində 7 neytron olduğunu asanlıqla görə bilərsiniz. Kimyəvi simvolda təbii ki N-dir. Azot haqqında daha nə bilməliyik? Azotun dövr sistemdəki mövqeyini bilməliyik. Dediyimiz kimi ikinci dövrün 7 5-ci qrupunun əsas yarım qrupunda yerləşir, orada işarələnib mövqeyi də dövr sistemdəki və nömrəsi 7-dir. Burada da DS 7 şəklində onu görmüşük. Və burada nəyi qeyd etmək lazımdır? Gübrələrin tərkibinə daxildir və bu gün istehsal olunan, daha doğrusu istismar olunan azotun əksəriyyət hissəsi Qübrələrin alınması sərf olunur. Bunu qeyd eləyək. Ondan sonra Aurora-dakı mavi və həmçinin purple rənglərin alınmasının səbəbkarı məs azotdur. Yəni Aurora müxtəlif rənglərdən ibarətdir. Bu rənglərin içərisindəki ikisinin yaranmasının səbəbi azotun özüdür. Və nəfəs aldığımız atmosfer havasının tərkibində 78%-ə yaxın azot var və bunu da bilmək lazımdır ki, azot orada bir növ doldurucu rolunu oynayır. Necə doldurucu? Yəni digər qazlar azot mövtidində لولunmuş hesab olunur. Onu görə də yer atmosferi nəyin məhluludur desəniz, məsəl üçün mən rahatlıqla yer atmosferinə azot məhlulu deyə bilərəm. Çünki məhlullar bəhsindən bilirsiniz ki, hansısa qazın miqdarı üstünlük təşkil edəndə artıq o ə, həll edici kimi götürülür və deməli havada bir qaz qarışığıdırsa və ona məhlul kimi baxa bilirsizsə, qaz fazada olan məhlul kimi, bu zaman azot bu məhlulun həll edicisi olur. Təbii ki, N2 bəsit maddəsi formasında. Təbiətdə tapılmasına gəldik. Lakin təbiətdə tapılmasını başa düşmək üçün ilk öncə azot molekulunun quruluşuna bir qısa şəkildə baxmaq lazımdır. Azot ümumiyyətlə digər elementlərdən, məsəl üçün karbondan fərqli olaraq zəncirlər əmələ gətirə bilmir. Maksimum 3 azot yan-yana düzülə bilər və bu zamanda bizim bu azid dediyimiz birleşmələrimiz əmələ gələ bilər. Məsələn, deməli natrium N3 kimi və ya deməli HN3 kimi bu şəkildə birleşmələrimiz əmələ gələ bilər. Bunlar haqqında daha geniş almaq eldə eləyə bilərsiz amma videomuzu aid deyil. Yəni ortəməxtə kursuna daxil deyil deyə. Onlar haqqında sadəcə toxunub keçəcək. Və bilin ki azotun ən möhkəm rabitəsi NN 3qat rabitəsidir. Burada rabitələrimizin biri sigmadır. Alın keçdi Pdir. Rabitə enerjisi isə 940-ların üzərində bir yerdədir. 947 idi mən baxdığım bir mənbədə. Onun gördüyü çox yüksək rabitə enerjisi var. Və yadda saxlayın ki, hər hansı bir birləşmədə azotun birqat və ikiqat rabitələri varsa, deməli o birləşmələr termodinamik olaraq qeyri-stabilidlər və onlar asanlıqla azotun üçqat rabitəli birləşməsinə, yəni N2-yə çevrilməyə çalışırlar. Ona görə də bu cür birləşmələrin əksəriyyəti partlayıcı maddələrdir və bunlar haqqında biz partlayıcı maddələr adlı bir video rolikdə ətraflı format vermişik və həmin opartlayıcı maddələr video rolikindən də xatırlayırsınız ki, əgər bir birləşmənin tərkibində azot partlamağa hazır haldadsa, bu partlayışın son məhsullarından biri eyniçi olmalıdır və eyniçi olursa deməli proses axıra gedir və içəridə tutulan bütün enerji ətraf mühitə verilmiş olur. Bunun başa düşəndən sonra bizə aydın olur ki, azot N2 formasında best maddəmli gətirdiyi üçün onun molekulları, yəni N2-nin molekulları çox möhkəm üçqat rabitə ilə əlaqələnmiş atomlardan ibarət və zəif polarlaşırlar. Yəni polarlaşmaları da zəifdir, molekul daxilində gücləşmə bunlar da zəif. Əmələ gəlir və bu da bizə onu deməyə imkan verir ki, azot asanlıqla reaksiya girməyəcək. İndi təbii mənbələrinə baxırıq. Görürsüz ki, oxların əksəriyyəti aşağıdan yuxarı qoyulub, yəni atmosferə doğru və doğurdan da proseslər nəticəsində azotun əksər hissəsi bizim atmosferimizdə toplanır. Atmosferdən isə azotun çıxış yolları təbiə olaraq ildırımlar və şimşəklərdir. Şimşək çərkən azot N2 oksigenlə reaksiyaya girir, azot qazlarını əmələ gətirir və bu azot qazları atmosfer ə nəmişliyində həll olub yağış şəklində yerə yağırlar və bu yolla e, hesablamalara görə hər il yerə 700 min ton nitrat turşusu yağır. Yəni ümumiyyətlə planetimizin üzərinə 700 min ton nitrat turşusu hər il bu formada yağır. Və təbii ki, ikinci mənbəidəki azad fiksə edici bakteriyalardır və bu bakteriyalar da əsasən paxlalı bitkilərin köklərində olur və onun gördü onlar da hava azotunu, yəni N2 formasında olan azotu birləşmələyə çevirib torpağa qata bilirlər. Və təbii ki, insanın fəaliyyət nəticəsində gübrələr formasında süyünü olaraq azotun yer atmosferinə qarışması və azot qazlarının havaya çıxması məlumdur. Bundan sonra bir vacib məqamı da qeyd edəyək ki, azot qazları, yəni NOx deyirik biz olaraq. Niyə NOx deyirik? Bunu da qısa şəkildə qeyd edəyim. Deməli, azot oksigenlə reaksiya girdiyi zaman NO və NO2-nin qarışığını əmələ gətirir biz bunu qarışıq şəklində yazmaq üçün qısaca NOx deyə göstəririk. Yəni NOx dediyimiz zaman x-in 1 və 2 arasında qiymətlər aldığı, yəni birləşmələrin NO və NO2-nin qarışığı şəklində göstərildiyini qeyd edirik. Yəni qarışığın bu formada göstərildiyini qeyd edirik və bu proses benzin mühərriklərində yox, dizel mühərriklərində baş verir. Bunu da əlavə olaraq deyim. Çünki benzin mühərriklərində yanma şəraiti o qədər sərt olmadığı üçün onların polşenləri daxilində bu proses gedə bilmir. Amma dizel mühərriklərində bu proses baş verir. Ona görə də azot oksidlərini əməliyyat edirən əsas səbəb ə torçu yağışlarının da dolayısı ilə əsas səbəbi məhz dizel mühərriklərdir. Ona görə də dizel mühərrikli maşınların istifayə istismarına qarşı bir çox ölkələrdə kampaniyalar mövcuddur və səbəb də əsasən ə, budur. Bunu qeyd elədik və gübrələrinə gəlin danışaq. İlk öncə deyək ki, azotun ə, nitratları şəklində olan təbii birləşmələr var. Biz bunlara şoralar deyirik. Bu şoralar təbii ki, ə, əsas rezervləri olduğu ölkələrin adlarına Çili şorası, natrium nitrat, Hindistan şorası Kalsimetrat və Norveç şorası kalsimetrat olarak adlandırılmışlar. Bu da onların tapıldığı ölkələrin adından gəlir. Və bir də az öncə də dediyimiz kimi burada bu birləşmələrin əmələ gəlməsinə görə azot ikinci bir adn aldı və bu adada biz dedik gübrə doğuran və gübrə əmələ gətirən. Lakin sonda bir şey də qeyd eləyək ki, amonyak artıq bu gübrələrin yerini almağa başlayır. Çünki yerini almağa başlayır deyəndə yəni təbii Ə, rezervlərin yerinə almağa başlayır. Çünki onsuz da onlar təbiətdə çox miqdarda değildilər və hal-hazırda biz amoniak istehsal edə bildiyimiz üçün, amoniakdan süni gübrələr ala bildiyimiz üçün onların da artıq istismarı get-gedə azalır. Amma vaxt var idi ki, onlar doğrudan da dəyərli gübrə hesab olunurdu. Almasına gəldik. Azotun alınmasını dediyim zaman sərvesaldə eynikinin alınmasını başa düşürük və laboratoriya üsullarımızda amonyum nitritin parçalanması var. Amonyum nitrit parçalanarkən bizə azot qazını, yəni N2-ni verir. Bundan sonra mis(II) oksidə amonyakla təsir etdiyimiz zaman mis redüksiya olunur və buradan da N2 və su əmələ gələ bilər. Və son olaraq da ki amonyum bixromatın termiki parçalanmasından bu amonyum bixromat sizin vulkan duzu dediyiniz həmin o ə, narıncı ə, sarı ə, belə gözəl bir rəngi olan kristallar şəklində olan duzdur. Hansı ki biz onu kibridlə yandırdığımız zaman bu reaksiya baş verir və buradan da azot qazı əməli gəlmiş olur və azot qazla yanaşı çox zəhərli olan xrom 3 oksid təmiri gəlir. Ona görə onun külünə təmas etməməyinizi məsləhət görürəm. Və burada bir şey də qeyd edəcəyik ki, azotun daha böyük miqdarı təbii ki laboratoriya üçün bu isul təhlükəlidir. Ona görə biz istifadə etmirik. Azotun daha böyük miqdarı natrium azidin tərkibində saxlanılır və bu natrium azid termiki olaraq parçalandığı zaman bizə azot qazı verir. Bundan da biz istifadə edirik hava yastıqlarının hazırlanmasında. Məsəl üçün nəqliyyat vasitələri, avtomobillərimizin hava yastıqlarında e, içəri natrium N3 qoyulur və zərbə anında sürətin kəskin azalmasını hiss edən e, detektorlar həmin natrium N3 qarışığına, e, qarışıq deməyində, yəni e, toz halında olan natrium N3-ə qızılcım verir və onu e, inflak ettirirlər, yəni partladırlar və partlaşma nəticəsində azot qazı əmələ gəlir və bu azad qazı hava yastığını şişirdir. Yəni bu da həmin o reaksiyamız idi və bundan sonra qeyd edirik ki, təbiəti olaraq azotun təbii ki 78% yer atmosferindədir. Burda atmosferin tərkibini görürsüz. Ona görə də azot almaq üçün ən əsas, ən başıca mənbə atmosferdir. Atmosferdən hava götürülür, ilk öncə hava qızdırılır, ondan sonra ə, soyudulur, təkrar və ondan sonra ə, -200 dərəcə C-də rektifikasiya kolonla verilir və bu da rektifikasiyanın bir növü digərləmişkən ə rektifikasiya kolonunda azotun qaynama temperaturu və oksigenin qaynama temperaturu fərqli olduğu üçün onlar müxtəlif çıxışlardan çıxırlar və proses nəticəsində ilk öncə qeyd edilək ki, həm azotu, həm də oksigen almaq olur, çünki havada 21% yaxın da oksigen var və ikinci də onu qeyd edəcəyik ki, bu reaksiya, yəni havanın fraksiyalı distilləsi bildiyimiz distilə deyil, fraksiyalı bir distilədir. Çünki burada iki komponent alındığı üçün, yəni azotla oksigen və bu artıq normal bir distilə yox, fraksiyalı distilə hesab olunur. Və fraksiyalı distilələrin normal distilədən fərqini biz neft haqqında danışarkən ətraflı nəzərdən keçirmişdik. Həmin videonu qayıdı bizləməyinizi məsləhət görürəm. Və bundan da əlavə bütün bu proses başlamazdan əvvəl təbii ki, daxil olan hava tozdan, ə, qarışıqlardan və ə, nəmişlikdən, yəni su buxarından mütləq şəkildə təmizlənmiş olur. İndi isə gəlin molekulyar azotdan danışaq. Bu molekulyar azot bizim bildiyimiz N2-dir. N2 haqqında danışarkən onun molekul quruluşunu və fiziki xassələrini qeyd etməliyik. Bilirsiniz ki, maye azot bu şəkildə belə göy rəngli mayedir. O qədər də göy rəngi hiss olunmur. Bunu başdan qeyd edək, amma məsəl üçün siz ona maye halda baxdığınız zaman bir qədər göyə çaldığını hiss eləyə bilərsiniz. Maya azot bizim üçün niyə maraqlıdır? Çünki maya azot o qədər aşağı qaynama temperaturuna sahibdir ki, onun daxilində biz əksər digər qazları mayeləşdirə bilərik. Məsəl üçün karbon qazını maya azot daxilində çox rahatlıqla mayeləşdirə bilərik. Hətta oksigeni belə maya azot daxilində mayeləşdirmək mümkündür bunları qeyd eləyək. Və maya azotu bir də bizim üçün dəyərli eləyən odur ki, oksigendən fərqli olaraq o reaksiyaya girmir. Yəni reaksiyaya girmə qabiliyyəti çox-çox zəifdir. İndi biz kimyəvi xassələrində deyəcək otaq temperaturunda yalnız litiumla reaksiyaya girə bilər. Ona görə də mənfi temperaturda onun reaksiyaya girdiyi element sayı çox azdır. Ona görə də biz ondan asanlıqla müxtəlif məqsədlər üçün istifadə edə bilərik maya formasında. Əsasən də soyuducu kimi, yəni müxtəlif soyutma proseslərinin aparılmasında N2-nin formulunu bayaq demişdik, qısa şəkildə burada da görürük. Əgər əlavə olaraq nə isə varsa götürə bilərsiz. Əlavə olaraq onu deyək ki, N2 molekulu ə e, maqnitə cəzb olunmur. Yəni diaqmagnet xüsusiyyəti göstərir. Onun niyə diaqmagnet olduğu haqqında da ki, bizim e, əlavə bir video dərsimiz var. Maqnitlər necə cəlb edir adlı bir video dərsimiz var idi. Həmin video dərside maddələrin maqnitləşmə xüsusiyyətini ümumiyyətlə maqnitləşmə nədir, maqnit necə cəzb olunurlar, niyə bəzi maddələr cəzb olunur, bəziləri yox. Məsəl üçün mayə oksigen cəzb olunurdu. Bunun haqqında danışanda biz onu demişdik, amma deyirik ki, maya azot cəzb olunmur. Bunda niyə olduğunu biz həmin videonun çərçivəsində sizlər üçün qeyd eləmişdik. Kimyəvi xassələrinə gəldik. Azotun kimyəvi xassələri qeyd edəyik ki, o qədər də zəngin deyil. Yəni reaksiya girmə qabiliyyəti otaq temperaturunda o qədər də yüksək deyil və biz onu inert mühitlərin yaradılmasına da açıq istifadə edirik bu məqsədlə də. Yəni bunu biz e, tətbiqlərində bir daha vurğulayacağıq, lakin ilk öncə deyək ki, otaq temperaturunda azotun reaksiya girdiyi element litiumdur. Lakin e, xüsusi bir məqamı qeyd eləyim ki, qələh metalların azotla -33 dərəcə C-də gedən reaksiyaları var. Bunun haqqında düzə orta məktəb kitabında artıq məlumat verilmir, amma bu reaksiyalar mövcuddur. Yəni e, ali məktəb e, kursunda bu axd ətraflı məlumat ala biləcəksiniz. Və ilk öncə qeyd eləyək ki, digər metallarla və qeyri-metallarla azotun reaksiyası çox şiddətli şəraitlərdə gedir. Məsəl üçün kalsiumla reaksiyası qızdırıldıqda gedir, hidrogenlə reaksiyası təzyiq, temperatur və katalizator iştirakında gedir. Elə el ilə reaksiyası 2000 dərəcə C kimi yüksək temperaturda, yəni elektrik gövsü temperaturunda gedir. Ümumiyyətlə bu reaksiyalar hamısı çətin baş verir. Bu bor və karbonun əmələ gətirdiyi nitridlərin xüsusi rolu var bizim üçün. Burada disiyan alınmasaydı ki, axırıncı reaksiyada disiyan alınıb. Əgər disiyan alınmasaydı, ə, bizə orada nitridlərdən danışa bilərdik. Nitridlər nədir? Metalların azotla reaksiya məhsulları və bu metalların azotla reaksiya məhsullarında rabitə tipi dəyişir. Yəni burada biz metalın tipi nəticə olaraq, baxın, həmişə ion rabitə görmürük. Bunu başdan qeyd edeyim. Biz orada kovalent rabitiyə yaxınlaşan rabitə tiplərini də görə bilərik. Bu haqqda ətraflı araşdıra bilərsiniz, lakin bir şeyi vurğulamaq istəyirəm. Bu birləşmələrin əksəriyyətinin yüksək möhkəmliyi və yüksək ərimə temperaturu olur və xüsusilə də bu D elementlərinin, yəni keçid elementlərinin və həmçinin lantonoid və aktinoidlərin azotlu birləşmələrində daha gərgin şəkildə, özünü göstərir, daha çarpan şəkildə özünü göstərir. Ə və bundan sonra da görürük ki, bunların, yəni nitridlərin, bunlara bu arada nitrid deyirik, bunu da unutmayaq, nitridlərin su ilə reaksiyasından məhsullar əmələ gəlir. Məsəl üçün kalsium nitriddən kalsium hidroksid və amonyak əmələ gələ bilər və bu reaksiyanı da burada görürsüz. Ondan sonra qeyd eləyək, xüsusi bir məqamı vurğulayaq ki, bəsit maddə halında olan azot halogenlərlə və oksigendən başqa digər xalkogenlərlə reaksiyaya girmir. Yəni bu nə deməkdir? Halogenlərlə azotun reaksiyasını gözləmirik. Düzdür, azotun halogenli birləşmələri var. Bunların içində bir dənə el Seferlemənsə NF3 yoxdur. Yəni NF3 ələ alınmayıb. Məlum deyil elmə. Amma digər halogenlərlə azotun birləşmələri var, amma bu birləşmələri birbaşa olaraq almaq mümkün deyil. Oksigendən başqa digər xalkogenlərlə də reaksiya vermir. Bu da məncə cümlə yetərincə aydındır. Bəli, oksigenlə reaksiya verir və digərləri ilə reaksiya verirmiş. Yəni xalkogenlərdən. Və burada isə çox maraqlı iki sxem var. Sxem haqqında ümumi məlumat verim, qalanını özünüz detallarına vararsınız. İlk öncə burada qeyd eləyək ki, yuxarıdakı sxem, yəni sxemin iki hissədən ibarətidir. Sxemin yuxarı hissəsi bu hissə, acid solution, yəni turşu məhlulunda gedən proseslərə aiddir. Aşağı hissəsi isə basic solution, yəni əsasən müxtəlifən proseslərə aiddir. Burada biz nə görmüş oluruq? Oksidləşmə dərəcəsinin dəyişməsini görürük. Baxın aşağıda da yazıblar oxidation state. Oksidləşmə dərəcəsi -3-dən +5-ə qədər hansı prosesdə nə qədər dəyişir? Burada bu görünür. İndi deyə bilərsiniz ki, bu bizə bu qədər data nəyə lazımdır? Bu datanı ümumiyyətlə deyirəm, heç kimə bu dəqiqə lazım deyil. Sadəcə olaraq ə, xəritə kimi bu sxemə fikir vermək lazımdır ki, məsəl üçün hansı ion hansı iona çevrilə bilər və ya hansı molekul hansı molekula çevrilə bilər və hansı molekul hansı molekula birbaşa çevirilə bilmir. Yəni bunu başa düşmək üçün bu çox gözəl bir sxemdir. Və onun gördüyü siz hər hansı bir reaksiyadan bu məhsulun alınıb alınmayacağını da bu sxem zərindən proqnozlaşdıra bilərsiniz. Məsəl üçün gəlin birinə baxaq, çox sadə birinə. Deyək ki, məsəl üçün gəlin burdan baxaq, NO-ya baxaq. Baxın NO-nu e, nəyə çevirmək olar? NO-nu fikr verin N2O-ya çevirmək olur. Fikir verirsinizmi? Amma NO-nu birbaşa olaraq N2-yə çevirmək ə olmur. Yəni NO-un N2-yə çevrilərkən aralıq məhsullar əmələ gətirir. Baxın, NO-nu N2-yə bağlayan heç bir xətt yoxdur. Və bundan da istifadə edib, yenə yəni deyirəm, hansı azot birləşməsinin hansı azot birləşməsinə birbaşa çevrildiyini, hansının dolaya çevrildiyini görə bilərsiniz. Oxların üzərindəkilər isə təbii ki, oksləşmə dərəcələrinin hesablanmış qiymətləridir, kəsrli qiymətlərdir təbii ki, və onlar da aşağıdakı şkala əsasında müəyyən oluna bilərlər. Nəticəyə gəldik tətbiqinə. Azotun tətbiqi çox maraqlıdır, çünki çox rəngyarəngdir. Dedik, həyatsız elementdir, amma ümumiyyətlə saf halda da hey, heç də az olmayan tətbiq sahələri var. Burda tətbiq sahələri biraz qarışıqdır. Yəni bunun çərçivəsində həm azotun özün tətbiq sahələrini görə bilərsiniz, həm də birləşmələrinin tətbiq sahələrini. Eee, demək, gun powder barıqdır, fertilizer gübrədir, raket yanacaqları ondan sonra gəlir. Elektrik lampalarının içərisində var. Bu arada bunu qeyd edək. Ki, elektrik lampalarının flamentin ətrafında, yəni şüşənin içərisində olan e, doldurğu maddəsi azotdur. Və bənzər bahalı lampalarda, mən ona bahalı lampalar deyirəm, ora argonla doldura bilirlər. Amma mənim bildiyim qədər lə hal-hazırda istifadə etdiyimiz lampalarda orada azot yer alır və belə bir fərziyə də var. Dəqiqliyini hələ ki özüm araşdıra bilməmişəm. Əgər araşdırdığınız nəsə varsa, rəy bölməsə yaza bilərsiniz. Belə bir fərziyə var ki, deməli, içərisi azotla doldurulmuş elektrik lampaları daha tez sıradan çıxır nəinki içərisi argonla doldurulmuş elektrik lampaları. Və həmçinin azotdan Bir sual da var ki, pəncərələrin arasındakı, iki şüşənin arasını doldurmaq üçün azot istifadə edilirikmi? Mənim suala cavabım konkret olaraq xeyirdir. Çünki azotu dolduracağınızda da hava doldurarsınız. Çünki içində 78% azot var. Yəni o, sizə hansı istiliyi saxlayacaq və hansı bir izolyasiyanı verəcək? O, adətən argon doldurulmalı və bizdə təbii ki, o argon doldurulmur. Onu birbaşa bağlayıb satırıq vətəndaşlara. Bunu da qeyd elədik və burada digər tətbiq sahələri var. Hamsı haqqında özünüz oxuyun bilirsiz və mən maraqlı tətbiq sahələrinə keçmək istəyirəm, məni təəccübləndirən tətbiq sahələri. Azot, e, deməli, E941 kodu ilə istifadə olunan bir, e, deməli, gıda e, şey, əlavəsi imiş. Mən buna eşidəndə təəccübləndim, çünki qida paketlərinin bağlamaz zamanı qidalar xarab olmasın deyə onların içərisindəki hava çıxarılır və ora saf azot vurulur və bu da E941 kodu ilə, e, deməli, ə qutuların üzərində işarələnir. Yəni bu paketlərin üzərində E941 görsəniz, bilin ki, onların içərisində maya azot var. Yəni üzərlərinə qablaşdırma zamanı vurulmuş maya azottan söhbət gedir. Və burada bir də qeyd eləyək ki, hava şinlərinin, yəni havalı şinlərin ə e, havalı şinlər deyəndə yəni bildiyimiz təkər şinlərinin içərisini həm normal hava ilə həm də azotla doldurmaq mümkündür və burada bəzi xüsusiyyətlər var. Qeyd eləyir ki, yəni hava ilə olan şinlərdə e, nəmişlik daha çox olurmuş, yəni təkərin xarab olma ehtimalı olurmuş e, mənbədən deyilir və ə pressure leaks yəni ki təzyiq müxtəlif sahələrdə müxtəlif olunmuş, belə bir şey var. Amma azotla doldurulanlarda bu problem olmurmuş və həmçinin dəki yolda daha çox komfort verirmiş. Yəni onda təbii ki azotla şin şişirdənlər bilir və onlar bunu hiss edirlər yəqin ki. Və mən isə bir fərq görmədim açığı azotla şişirdilmiş şinlər və normal şinlər arasında. Belə maraqlı bir mövzu oldu və düşünürəm ki burada biz bitirdik. İlkincə qeyd edək ki videonu bəyən biz bu gün də rəziyyətimizə dəstək oluruq. Paylaşmaq öz işinizdir, əgər ehtiyac olarsa paylaşmaq sərbəstdir və videonun aşağı hissəsində link var. Həmin linkimizdə quiz var. Həmin kuiza daxil olursunuz, işləyirsiniz, nəticəniz 80% aşağıdırsa bir daha videomuzu izləyib bir də kuizimizi işləyirsiniz. Rəy bölməsi ixtiyarınızdadır, həmişə açıqdır bütün videolarımda olduğu kimi. Təklifiniz, iradınız Gözümdən qaçar nələr isə olduysa, rəy bölməsində mənə bildirməyinizi gözləyirəm və buna ümid eləyirəm. Və sonda da diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər dəyirəm. Hələlik.